Polşalı nümayəndələr Lənkəranda olublar. Polşa Respublikasının BMT-nin Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyasında iştirak üçün Azərbaycanda səfərdə olan nümayəndələri Lənkərana gəliblər. Xarici qonaqlar bölgənin turizm imkanları, tarixi məkanları və çay plantasiyaları ilə tanış olublar. Səfər zamanı Polşalı nümayəndələr Lənkəranın təbiəti, gəzməli yerləri və tarixi abidələrinə baş çəkiblər. Qonaqlara rayonun turizm potensialı və zəngin mədəni irsi barədə ətraflı məlumat verilib. Polşa-Azərbaycan Assosiasiyasının nümayəndəsi Aleksandra Tamaşevska və Lüblin şəhər meriyasının Strategiya və İnvestorlarla Əlaqələr Departamentinin direktoru Marius Sagan Azərbaycanla Polşa arasında dostluq və əməkdaşlıq əlaqələrinin inkişaf etdiyini bildiriblər. Qonaqlar Lənkəranın tarixi, coğrafi mövqeyi və sosial-iqtisadi inkişafı barədə ətraflı məlumat əldə etdiklərini və bu haqda öz ölkələrində danışacaqlarını qeyd ediblər.